Sabunçunun Talışar qəsəbəsində yaşayan Pərvanə Nəcəfova Ağdam rayonundan məcburi köçkün düşüb. O, 5 övladını bu vaqonda böyüdüb. Deyir ki, gündəlik çörək pulunu 2 oğlu ilə zibilliklərdən dəmir toplayaraq çıxarır. Oradan adamı. Bunun patologa hissi, bak görsəm, buralarda çöküb aşağı görür. Patolog, baba, bura araldı, buna bak, buna bak. Bunun dayağı yoxdur, baba, buradan o yayını aşağı görür. Bir de buradan damır deyil, onun çınırlar, çünki cəhənnəm çeyləməsin, baxmasın yerə. Soyuqlar düşəndə isə onlar üçün daha bir problem yaranır. İsti geyim. Allah haqqı, mənim el özüm, balalarım hələ yadıma gəlmir ki, bir dükandan gedirəm, mən hələ çırıq, hələ dərlə qalıram əynimdə. Mən gedib əzimə qoyub bir dənə 5 manata, 10 manata bir çorab almıram. Onun onun çoraplarını alıb, artıqlarını alıram, geyinirəm, öz uşaqlarımı onu alıb geyindirirəm. Pərvanə 14 yaşında evləndirilib. Deyir, nə uşaqlığını yaşaya bilib, nə də özünü qadın kimi hiss edə bilib. Əri öldükdən sonra 5 uşağa tək baxmağa məcbur qalıb. Dəmir dolmayanda uşaqlarım gedir. Uşaqlar deyəndə balacalar da, onlar da. Gedirlər nə 5 manat, 3 manat, kimisə qapısında məsəl üçün fəhləri yeyirlər. Birinin daşını daşıyırlar, birinin nə bilim nəyini daşıyırlar. Da, yəni 5 manata axşam çörək pulu gətirirlər evə. Allah haqqı çoxlamayanda o da olmur. Yəni o qədər zorla yaşayırıq. Yazıb oxuya bilmədiyi üçün işi də olmayan Pərvanənin indi uşaqları da onunla eyni taliyi yaşayırlar. O, imkansızlıqdan qızlarından birini tez evləndirdiyini, digər qızını isə rayona, qohumların yanına göndərdiyini deyir. 15 yaşı var. O bir dəqiqə neçəsini toxmalıdır. Üç oğlundan yalnız kiçiyi oxuyub yaza bilir. O da 4-cü sinfə 15 yaşında gedib. Ağzımda dişim yoxdur, baxma gələndə. Beşindən nətər deyim? 5 dənə özüm kimi qadının yanına çıxanda mən pis oluram ki, mənim ağzımda dişim yoxdur və yaxud beləyəm, beləyəm. Baxıram, deyirəm, gələdə Allah şükür, hər günümə şükür. Bəlkə Allah mənə belə, nə tər deyim, belə şans verir ki, deyir yana, kasıb ol günən, amma mərdə ol günən. Azərbaycan işğal altında olan əraziləri geri aldıqdan sonra məcburi köçkünləri torpaqlarına qaytarmaq prosesi başlayıb. İllərdir köçkün həyatı yaşayan Pərvanə deyir ki, ona nə vaxt, necə qayıdacağı ilə bağlı dövlət qurumlarından konkret cavab verilməyib. Ancaq qayıdışa hələ var. Hökumət Ağdam rayonuna köçün 2025-ci ildə başlayacağını bildirir. Həmin müddətə qədər isə Pərvanə və uşaqlarının ümid yeri zibil toplamaqla qazanacağı 3-5 manata qalıb. Roza Məmmədova, Vüsalə Mikayıl, Amerikanın səsi üçün.